بسم الله الرحمن الرحيم. Salam olsun Peyğəmbər və onun paç əhl-i beytinə. Çoxumuz inanırıq ki, müsəlmanlar İmam Mehdi zuhur edən kimi o həzrətə yardım edəcəklər. Mənbələrimiz isə tam əksini deyir. Baxın, İmam Cəfər Sadıq əleyhissalam belə buyurmuşdur. Qiyam zamanı qaimin cahillərdən çəkdiyi əziyyət Peyğəmbərin cahil xalqdan çəkdiyi əziyyətdən ağırdır. Peyğəmbər zuhur edən vaxtı xalq daşa, taxtaya pərəstiş edirdi. Qaim zuhur etdikdi isə insanlar öz mövqelərini, Quran ayələrini sübut etmək üçün istəyəcəklər. Nömanı Əl-Qeybət, səhifə 297. Əbu Bəsir dedi ki, İmam Muhammed Baqir əleyhissalam belə buyurduğunu eşitdim. Mehdidə 4 Peyğəmbərin sünnəsi vardır. Dedim ki, Həzrəti Yusufun sünnəsi nədir? Buyurdu ki, zindan və qeybət. Nömanı Əl-Qeybət, səhifə 190. Qoyunların çobanlarından qaçması kimi insanlar ondan qaçacaqlar. Daha sonra insanlar hər yerdə bir islahatçı axtarmağa başlayarlar. Ancaq ondan başqa onlara yardım edəsi heç kim tapa bilmədiklərindən ona tərəf qayıdacaqlar. Biharul Ənvar, cild 52, səhifə 326. Əbu Səid Əl-Xudridən rəvayət edildiyinə görə, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Ümmətim içində Əl-Məhdi olacaqdır. Aranızda qalması qısa tutulsa, öldürülsə 7 ildir. Qısa tutulmazsa 9 ildir. İbn Kəsir Nihayətül Bidayə və Nivayə 442, İbn Macə Vitən 34, 4083. Əmir bin Səddən xalqı mənim övladıma dəvət etsələr də mənim övladımdan uzaqdırlar. Bu elə pis qovundur ki, əxlaqları yoxdur. Zalimlara bağlıdırlar, cabbarlara fitnə öyrədirlər, hakimlərə qan tökdürürlər. Nömanı Əl-Qeybət, səhifə 170. Fəzil bin Yəsər belə dedi. İmam Cəfər Sadıq əleyhissalam belə buyurduğunu eşitdim. Doğrusu, qayımız qiyam edəndə Rəsulullahın cahiliyyət dövründəki xalqdan gördüyü münasibətdən daha şiddətlisi ilə qarşılaşacaqdır. Belə ərz etdim, bu necə olacaq? Belə buyurdu. Rəsulullah xalqa gəldiyində xalq daşlara, qaya parçalarına və taxta parçalarına istiaş edirdi. Amma qayımız qiyam edəndə xalq Allahın kitabını öz düşüncələrinə görə izah edərək onu Mehdi əleyhissalama qarşı dəlil olaraq göstərəcəklər. Nömanı Əl-Qeybət, bab 17, hədis 1. Muhammed bin Həmzənə nəql etdiyinə görə İmam Cəfər Sadıq əleyhissalam belə buyurdu. Doğrusu Rəsulullah xalqa gəldiyində xalq yorulmuş daş və taxta parçalarına istiaş edirdi. Amma qaim gəldiyində xalq Quranı ona qarşı şərh edəcək və ona qarşı Quran üzərindən savaşacaqlar. Nömani Əl-Qeybət, bab 17, hədis 3. Əbaim bin Tağlib belə dedi. İmam Cəfər Sadıq əleyhissalam belə buyurduğunu eşitdim. Haqqın bayrağı zuhur etdiyi zaman şərhdəşlər və qərdəşlər ona rənət oxuyacaq. Nömanı Əl-Qeybət, bölmə 17, hədis 4. Əbu Həmzə Somali nəql edir. İmam Muhammed Baqir əleyhissalamın belə buyurduğunu eşitdim. Şübhəsiz bu əmrin sahibi zuhur etdiyində Rəsulullahın xalqdan gördüyü əziyyətlərin eynisini, hətta artığını görəcəkdir. Nömanı Əl-Qeybət, bab 17, hədis 2. Fatıma rövvəsində qaim haqqında belə deyilir. Onda Musanın kəmalı, İsanın bəhası, Əyyubun səbri olacaqdır. Onun zamanında əshabları zəlil olacaq və onların başları tüklərinin və deyimlərinin başları kimi hədiyyə veriləcək. Onlar öldürüləcək və yandırılacaqlar. Onlar daima dəhşət və qorxu içərisində olacaqlar. Yer onların qanı ilə boyanacaq. Onların fəryad və fəqanı göylərə qalxacaq. Mənim övladlarım bunlardır. Allah bizi ağanın düşmənlərindən qərar verməsin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.